Dördüncü dua. Peyğəmbərlərin ardıcıllarına və onlara iman gətirənlərə İmam əleyhissalamın göndərdiyi salam. İlahi, Peyğəmbərlərin ardıcıllarına və onları səmimi qəlblə təsdiq edən yeryüzünün əhlinə salam göndər. Onlar elə bir anda peyğəmbərlərə iman gətirdilər ki, düşmənləri peyğəmbərləri təkzib etməklə onlara qarşı çıxmışdı. Lakin möminlər həqiqi imanları sayəsində şövqlə peyğəmbərlərə üz tutdular. Adəmin dövründən Mühəmmədin dövrünə dək hər bir əsr və zamanda hidayət rəhbərləri və təqvalıların öndəri olan peyğəmbərlər göndərdi və onları insanlar üçün bələdçi qərar verdi. İlahi, möminlərin hamısını öz məğfirətinə bağışla və rizayətinə qovuşdur. İlahi, xüsusilə də Mühəmmədin layiqli səhabələrini, onlar Peyğəmbərə yardımcı olub, onun qüdrətlənməsi üçün tələsdilər. Onlar Peyğəmbərin dəvətini qəbul etməkdə bir-biri ilə yarışdılar və Peyğəmbərlik dəlillərini eşidən kimi onu qəbul etdilər. Peyğəmbərin dəvətini yaymaq üçün ailələrindən ayrı düşdülər. Onun Peyğəmbərliyini bərqərar etmək üçün ata və övladları ilə vuruşdular və Peyğəmbərin vücudunun bərəkəti sayəsində qələbə çaldılar. Onlar səmimi qəlblə Peyğəmbərə məhəbbət bəsləyirdilər və bu məhəbbətin ziyana uğramayan bir ticarət olduğuna ümidvar edilər. Onlar Peyğəmbərə ürək bağladıqları üçün qohum-əqrəba və qəbilələri onlardan uzaqlaşdı və Peyğəmbərin himayəsi altına keçdikdə qohum-əqrəbaları onlarla qohumluq əlaqələrini kəsdi. İlahi, sənə xatir və sənin yolunda itirdikləri hər bir şeyə xatir onları, Mühəmmədin səhabələrini öz lütf nəzərindən uzaqlaşdırma və razılığınla onları sevindir. Eləcə də cəmaatı sənin dinin altında birləşdikləri və sənin elçinlə birgə insanları dəvət etdikləri üçün onları mükafatlandır. Sənin yolunda qövmlərinin diyarından hicrət etdikləri və rahat həyatdan əl çəkib çətinliyə düşdükləri üçün onları mükafatlandır. Ümumiyyətlə, sənin dininin ucalması üçün zülmə məruz qalan bütün insanları mükafatlandır. İlahi, iman, əxlaq və əməldə səhabələrin davamçıları olan və ilahi, bizi və İmanda bizdən üstün olan qardaşlarımızı bağışla deyən tabeinlərə ən gözəl mükafatını ver. Tabeinlər səhabələrin yolunu seçib bu yolu davam etdirdilər və səhabələr kimi davrandılar. Belə ki, heç bir şək şübhə onları əqidələrindən döndərmədi və səhabələrin yolunu davam etdirməkdə onları məyus etmədi. Onlar səhabələrin yavərləri və davamçıları, onlarla həm məslək və həm fikir olub, Peyğəmbərdən nəql olunanlara şübhə ilə yanaşmadılar. İlahi, bugünkü gündən qiyamətə dək tabeinlərə, onların zövcələrinə, evlatlarına və sənə itayət edənlərinə salam göndər. Bu salamla onları
sənə qarşı üsyankarlıqdan çəkindirib, cənnət bağlarında firavanlığa çatdır. Bu salamla onları şeytanın hiləsindən amanda saxla və yaxşı işlərdə səndən köməklik istədikdə onları müvəffəq et. Bu salamla onları gecə gündüz baş verən hadisələrdən qoruyub xeyirlə üzləşdir. Bu salamla onlar yalnız sənə ümidvar olsun, yalnız sənin dərgahındakılara ürək bağlasın və bəndələrin ucbatından sənə qarşı bədgüman olmasınlar. Bu salamla onlar yalnız sənə rəğbət bəsləsin və yalnız səndən çəkinsinlər. Onları bu dünyanın ötəri ləzzətlərinə qarşı meylsiz et və axirət üçün çalışmağı və ölümdən sonraki həyat üçün hazırlaşmağı onların qəlblərinə sal. Can verdikləri an üzləşdikləri çətinlikləri onlar üçün asanlaşdır. Onları fitnəkarlardan doğan təhlükələr qarşısında salamat et. Eləcə də onları cəhənnəm odu və əbədi əzabdan qurtar. İlahi, təqvalıları əminamanlıq məkanında məskunlaşdır.